Bugün vətəndaş Tərgülə Cəmova Bakı Şəhər Baş Prokurorluğu qarşısında qızı Fəridə Qasımovanın həyat yoldaşı tərəfindən qətlə yetirilməsi məsələsinə ədalətli yanaşılmadığı üçün etirazını bildirib. Onun sözlərinə görə övladı yoldaşı tərəfindən xüsusi amansızlıqla qətlə yetirilib, lakin ona sadəcə qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Təfərrüatlar video reportajda. Ay fevralın birində qızımı amansızcasına həyat yoldaşı qətlə yetirib. Mən istəyirəm ki, onu Suraxanı rayon prokurorluğu bunu örtbasdır eləyib, bütün əməllərini örtbasdır eləyib. Müstəntiq Elçin Salmanov bütün o əməllərini örtbasdır eləyib. Xahiş eləyirəm, ona bir əncam təkəsir. Mənim qızımın qanı yerdə qalmasın. İstəmirəm qızımın qanı yerdə qalsın. Qızınız kimdir xanım? Qasımova Fəridə. Nə üçün öldürüb? Həyat yoldaşı. Ya telefonda bu danışırlar, amma heç bir səbəb olmadı. Telefonlar açıldı, heç bir səbəb olmadı. Yoldaşı öldü də, bak, indi məhkəməmiz ağır cinayətdədir. Səbuhu Hüseynov, Səbuhu Hüseynov qulaq asmaq istəmir. İşi bir tərəfli aparır. Çünki rüşvət alınır. Bu işdə rüşvət alınır. Xahiş edirəm, qızımın qanı yerdə qalmasın. Mənə kömək eləyin, qurban olun. Mənə kömək eləyin, mənim qızımın qanı istəmirəm, yerdə qalsın. Bütün qurumlara, prezident aparatına, Mehriban xanıma, Kamran Əliyevə, Fuad Ələsgər, hamısına məktublar yazmışam, hamısının cavabları gəlib bizə. Ağır cinayətlərdə də var olan cavabları. Bunlara baxan yoxdur. Bizim suallarım, şahidlər gəlmirlər. Şahidləri tələb eləyirəm. Onlara sualım var. Şahidlər heç biri gəlmir. Mənim balamın qanı yerdə qalmasın. 28 yaşım. Nə zaman qətlə yetirilib? Fevral ayının 1-də qətlə yetirilib. Bu il 2021-də. Bəli, 2021-də həyat yoldaşı tərəfindən. Amansızcasına onun döyülmələri. Həbs olunmuyor həyat yoldaşı. Olunub, qəsdən öldürmə deyil. Qəsdən öldürmə ilə amansızcasına gətirib və qəsdən öldürmə yazılıb. İlk öncə Elçin Salmanov, Suraxanı müstəntiqi bizə dedi ki, bu amansızcasına ölümdür. Sonra qəsdən, məndə şəkillər var, onun döyülmələri, məktubları var. Bədənində bir dənə salamat yeri yoxdur mənim balamın. Mən meydin yanında bir dənə balamın bədənində salamat yeri görmədim ki, onu havalı suyu da görmədim. Siz də söylədiniz ki, mən qızımın qaynatasının da şübhələndim. Qaynatası rüşvət verib, qaynatası cürbə sözlər çıxartdı qızımcan. Gör qızımın lüt şəkilləri var telefonlarda, amma heç biri çıxmadı, heç nə çıxmadı. Mən lütda dedim ona, dedim nə oldu, biz deyirdim şəkillər. Sustu qaldı, heç nə deyə bilmədi. Yalanla bütün kənd balaca yerdir. Yaydı ki, bir şəkilləri oğlanı taxmışam, amma heç bir səbəb olmadı. İndi siz prokurorun önünə gəlmən, onların qəbuluna kimi görmək istəyirsiniz? Kimə, yəni müraciət edirsiniz? Kamran Əliyevə mən yazmışam. Məktub yazmışam. Cavab gəlib ki, məktublarım buradadır. Cavab gəlib, bir ağır cinayətlər göndəriblər, onlardır bu işləri, hamısını ağır cinayətləri göndəriblər. Ağır cinayətlər Səbuh Hüseynov deyib, bütün məktubları almışam, bütün bu məktublar məndədir. Prezidentə hər yeri yazmışam, daxili işlərlə yazmışam, hər yeri yazmışam. Sonra ekspertin rəyini dəyişiklik eləyiblər. Ekspertin rəyində də dəyişiklik eləyiblər. Orada məsəl üçün yazılmış, mən birinci dəfə oxuyanda ekspertin rəyi yazılmışdı ki, orada ağır əşyalarla döyülüb. Onlar heç biri yoxdur. Sonra yazılıb orada ki, oğlan saat 18:00-da evə gəlib, şillə təpi ilə döyüb. Amma şillə təpi ilə, əgər bu döyülmə şillə təpi idi, bu döyülmə şillə təpi yoxsa o yerindən qalxıb qaça bilərdi. Amma şəkillərdən sübut olunur ki, əlləri qırılıb. Şəkillərdə əlləri, barmaqları, qolu qırılıb, əlləri, barmaqlarının uclarına can. İnan Allah haqqımızın bədənində bir dənə yer qalır. Düzgün baxılmır. Səbuh Hüseynov cavab vermir suallarıma. Şahidləri getirib gəlmir ora. Şahidləri kim gətirməlidir? Kim gətirir? Vəkilləri, vəkilləri nə deyir? Vəsadətlər qəbul olunurmu? Mən vəsadət vermişəm, qaldırmışam orada vəsadət. Bəli, vəkil deyir ki, ayaqları işləmir. Niyə görə ayaqları? Yalanla deyir, qaynına görə ayaqları işləmir. Bu qaynanası gəlməlidir, qaynı arvadı gəlməlidir. Onlar evin içində olublar. Hamısı görüblər, döyülmələri də. Amma yaxın gedmirlər qızıma. Heç yaxın gedmirlər qızıma. Bir dəqiqə üzr istəyirəm. Sizi içəridə gözləyirlər. Gələ, qabına gələcək. Qadın ölümlərinə son qoysunlar da. Nə qədər belə qadın ölümü olacaq? Hamısı rüşvət verəcəklər, çəkinib yancı ilə qırağda. Elə şey olar.
Kadının mələlində son qoysunlar. Nə qədər belə olar? 28 yaşında qız, 16 yaşında qız veriblər. 28 yaşında öldürürlər. Elə olmaz onlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.